Əlimdə bir də bıçaq olub, pul istəmişəm, pulu verim. Neftçalada soyğunçuluq edən şəxs saxlanılıb. Polis əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində noyabrın 26-sında axşam saatlarında rayonun Banka qəsəbəsi ərazisində yerləşən şəhid ailəsinə məxsus fərdi yaşayış evinə qanunsuz daxil olaraq ev sahibinə qarşı soyğunçuluq etməkdə şübhəli bilinən şəxs rayonun Mirzə Qurbanlı kənd sakini Aqil Sadıqov saxlanılıb. İlkin dindirilmə zamanı sonuncu törətdiyi cinayət əməlini etiraf edib. Aparılan araşdırmalar zamanı məlum olub ki, Aqil Sadıqov qeyd edilən əməli törətdiyi gün qəsəbədə yaşayan qohumlarının evinə qonaq gəlib. Qonşuluqda yerləşən şəhid ailəsinə məxsus olan evin sahibinin yaşlı qadın olmasından və tək yaşamasından istifadə edən saxlanılan şəxs axşam saatlarında zərər çəkənin evinə qanunsuz daxil olub. Ona hədə qorxu gələrək 800 manat pulunu soyğunçuluq yolu ilə ələ keçirib. Faktla bağlı Neftçala rayon polis şöbəsində araşdırmalar davam etdirilir.